Amerika'nın iqtisadi qadağalarının İranın parçalanmasına hesablandığını deyən keçmiş səfir bütün düşərgələri diqqətli olmağa çağırır. O bildirib ki, iqtisadi tənəzzül və məişət problemlərinin həlli naminə məlum proseslərə qoşulmaq sonda İranın parçalanması ilə nəticələnəcək. İran'da fars şovinizminin zülmü altında yaşayan millətlərin müstəqillik əldə etməsinə qarşı danışan Nasir Nobəri İranın parçalanması haqqında bir neçə dəfə xəbərdarlıq edib. Son vaxtlar İranın parçalanması ilə bağlı açıqlamalara tez-tez rast alır. Bu fikirlər universitet müəllimlərindən tutmuş millət vəkilləri tərəfindən səsləndirilir. Siyasətçilərin əksəriyyəti Qəney Azərbaycanında gedən ictimai-siyasi proseslərin sonda türk millətinin müstəqilliyi ilə yekunlaşacağından endişələnir. Bundan əvvəl Tehranın İran parlamentindəki millət vəkili İlyas hözrəti bildirmişdi ki, Azərbaycanlıların maksimum tələbləri ölkə anayasasına uyğun olaraq məktəblərdə ana dilinin tədrisi ilə bağlıdır. Onlar anayasada olmayan bir tələb irəli sürmür, sadəcə 15 və 19-cu dərin icrasına tələb edirlər. Bu tələb təmin olunmasa, Azərbaycanın gələcəyi qeyri-müəyyən olacaq. Tehran Universitetinin siyasi elmlər üzrə professoru, islahatçılar düşərgəsinə yaxın məşhur politoloq Saidik Zibakəlam da İran'da mərkəzi hökumətin suqutu uğramasından nigaran olduğunu bildirmişdi. O qeyd etmişdi ki, Tehran'da mərkəzi hökumət suqut edərsə, bu dəfə yalnız Kürt məsələsi deyil, Azərbaycanda da problem yaşanacaq. Ona görə ki, orada millətçilik düşüncəsi geniş şəkildə yayılıb. Tehran Universitetinin müəllimi İlahə Kolay isə İran'dakı siyasi iqtisadi vəziyyəti keçmiş Sovet ittifaqının son illəri ilə gəsiə edərək İranın Sovet İttifaqı hökuməti dağılacağına bildirmişdi.